Açıq Sumqayıt, Gəncə, Lənkəran şəhərləri və Abşurun rayonu istisna olmaqla, Respublikanın digər rayon və şəhərlərində və Naxtəvan Muxtar Respublikasında 4 may 2020-ci il saat 00:00-dan etibarən yaşayış yerini sms icazə ilə icazə.egov.az portalında qeydiyyatdan keçməklə Xidməti vəsiqə və ya iş yeri barədə araşış əsasında tərk etmək sistemi ləğv olunur. Biqaz xəbər verir ki, bu barədə Nazirlər Kabineti yanında Operativ Qərargahdan məlumat verilib.